İndi isə məqam gəldi çatdı. Haqqında danışacağımız mövzunu elan edək. Qonaqlarımızı studiyamıza dəvət edək. Bilirsiniz ki, mən qeyd etmişdim ki, bu yaxınlarda fotomüsabiqə deməli təşkil olunacaq. Kimlər tərəfindən təşkil olunur? Fotomüsabiqənin təşkil olunmasına məqsəd nədən ibarətdir? Suallarım çoxdur. İstəyirəm özlərini dəvət edim və sualları bir-bir onlara ünvanlayım ki, cavabları da eşidək. Kimlərdir bizim qonaqlarımız? Medianın İnkişafı Agentliyinin media subyektləri və jurnalistlərlə iş şöbəsinin baş mütəxəssisi Pərvanə İbrahimova. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz və Turizm Agentliyinin media və ictimaiyyətlə əlaqələr şöbəsinin baş məsləhətçisi Gülnar Mustafayeva. Sizə xoş gəlmisiniz. Çox xoşdur bugün sizi studiyamızda görmək və biz hər zaman qeyd edirik ki, ümumiyyətlə sənətkara verilən dəyər nədən ibarətdir? Təbii ki, bu cür müsabiqələrin təşkil olunması onlara bir stimul verir və bəlkə də yeni başlayan bu sahədə ilk addımlarını atan insanların üzə çıxmasına da bir şərait yaradacaq. Buyurun. Müsabiqə Dövlət Turizm Agentliyi və Medianın İnkişafı Agentliyi ilə birlikdə təşkil olunur. Ümumiyyətlə, Dövlət Turizm Agentliyi daim medianın fəaliyyətinin stimullaşdırılması, həvəsləndirilməsi üçün mütəmadi belə müsabiqələr təşkil edir. Səhv etmirəmsə, kütləvi informasiya vasitələri, nümayəndələr də burada iştirak edəcə biləcəklər. Bəli, bu təkcə peşəkar fotoqraflara aid deyil, eyni zamanda televiziya əməkdaşlarına, eyni zamanda kütləvi informasiya vasitələrinin əməkdaşlarına aiddir. Yəni, üç kateqoriya üzrə müsabiqə elan olunub, yazı, TV süjet və foto nominasiyaları üzrə qiymətləndirilmə aparılacaq və sonda hər kateqoriya üzrə 3 qalib seçiləcək, 1-ci, 2-ci və 3-cü yer üzrə. Mövzu nədən ibarət olacaq? Hansı janrda, hansı mövzuda sizə təqdim olmalıdır, bax bu dediyiniz, sadaladığınız işlər? Bəli, qeyd olunduğu kimi bu müsabiqə Azərbaycanın turizm potensiyanı tanıt mövzusunda keçirilir və Medianın İnkişafı Agentliyi ilə Dövlət Turizm Agentliyi arasında artıq qeyd etdiyiniz kimi bu kütləvi informasiya vasitələri nümayəndələr və peşəkar fotoqraflar arasında keçirilir və bir ay müddətini əhatə edir. Artıq başlayıb? Bəli, başlayıb. Sentyabrın 20-sindən oktyabrın 20-sindəki olan müddəti bir ay müddətini əhatə edir və biz ilkin olaraq müsabiqəni elan etməmişdən əvvəl də müxtəlif media subyektlərində elan vermişdik müsabiqənin keçiriləcəyi ilə bağlı. Yeri gəlmişkən, elə hal-hazırda burada monitorda biz izləyirik. Bunlar ötən müsabiqədə çəkilən fotolardır, hal-hazırda nümayiş olunur. Bəli, Dövlət Turizm Agentliyi 2019-cu ildə Turizm Günü münasibəti ilə müsabiqə elan eləmişdi. Təxminən eyni şərtlər altında, yəni yenə kütləvi informasiya vasitələri yazı, foto və TV süjet nominasiyaları üzrə. Bu müsabiqəyə qatılan insanlar öncədən çəkdiyi fotolarla qatıla bilərlərmi? Yoxsa bu sizin elan etdiyiniz sentyabrın 20-si, oktyabrın 20-si aralığında yeni çəkilməlidir bu şəkillər? Necə olmalıdır? Əslində, fotolara aid elə bir məhdudiyyət yoxdur, amma yazı və TV süjet məhz 20 sentyabr və 20 oktyabr tarixlərini həyata keçirməlidir. Yəni ki, Qarabağ müharibəsi bizim zəfərimiz bu mövzularda olsa daha yaxşı olar? Yoxsa seçim azadlığı var? Azərbaycan turizm potensialını tanıt. Azərbaycan turizm potensialı da bildiyiniz kimi həddindən artıq genişdir. Yəni, bu iştirakçılara bir sərbəstlik verir. Çox gözəl əslində. Hər kəs öz fantaziyasını ortaya qoya biləcək. Bəli, məhdudlaşdırmaq istəmədik. Ona görə də iştirak məncə çox asandır. Sadəcə yazmaq, işləmək, çəkmək və göndərmək lazımdır. Çox asandı və çox məsuliyyətlidir. Çünki söhbət nədən gedir? Söhbət Azərbaycandan gedir. Söhbət mövzu Azərbaycan mövzusudur. Ona görə həssas yanaşmalıyıq. Əslində, hesab edirəm ki, burada o Qarabağ mövzusunu işıqlandıran insanlar bir pillə daha öndə olacaqlar, yəqin ki. İşğaldan azad olunan ərazilərimizlə bağlı, yəni hazırlanan istər süjetlər olsun, istər fotolar olsun. Bəli, yəqin ki, kütləvi informasiya vasitələrinin nümayəndələri siz dediyiniz məqamlara da diqqət yetirəcəklər. Bizim müsabiqənin müəyyən şərtləri və qaydaları var ki, həmin şərtlər və qaydalarda da kütləvi informasiya vasitələrinin nümayəndələri və fotoqraflar əlbəttə ki, təqdim etdikləri materialda mövzunu tam əhatə etməlidirlər və əlbəttə mövzu yeni olmalıdır və orada müxtəlif çalarlar da qeyd etdiyimiz kimi öz əksini tapmalıdır və fotolar istisna əvvəllər hər hansı bir eyni səbkili müsabiqə keçirilibsə, o müsabiqəyə iş təqdim edilməməlidir. Yəni, yeni olmalıdır. Bəli, yeni olmalıdır. Və kütləvi informasiya vasitələri nümayəndələri qeyd etdiyimiz kimi peşəkar fotoqraflar, dövlət qeydiyyatına alınmış əlbəttə kütləvi informasiya vasitələri nümayəndələri iştirak edə bilərlər bizim müsabiqədə. Necə müraciət etmək lazımdır? Hara yaxınlaşmalıdırlar? Bəlkə elə bu müsabiqə haqqında elə bizim verilişdən məlumatı ilk dəfə alanlar oldu. Hara müraciət etməlidirlər?
Müsabiqənin şərtlərində qeyd olunubdur və bir ay müddətində onların vaxtı var. Yəni, biz sentyabrın 17-si qeyd etdiyim kimi elan vermişdik və bir ay müddətində çəkdikləri, təqdim elədikləri sujetləri, fotoları bəli, qeyd olunmuş elektron poçt ünvanına Dövlət Turizm Agentliyinin və Media İnkişaf Agentliyinin elektron poçt ünvanları var. Həmin ünvanlara göndərməlidirlər. Müsabiqənin şərtlərində onun texniki detalları da tam əks olunub ki, hansı texniki qaydalara da riayət etməlidirlər. Və əgər bizim müsabiqə ilə bağlı sizin də qeyd etdiyiniz kimi ilk dəfə informasiyanı bu verilişdən eşidən kütlə informasiya vasitələri nümayəndələr və foto işi ilə məşğul olan şəxslər media subyektlərində müsabiqənin elanı daha geniş və detallı formada təqdim olunubdur. Oradan da məlumatı əldə edə bilərlər. İstəyərdim, münsiflər heyəti barədə bir balaca məlumat verək. Səhv etmirəmsə, 5 nəfər olacaqlar. Bunlar kimlərdən ibarətdir? Elan edirsiniz, yoxsa gözləyirsiniz ki, müsabiqə yekunlaşsın, sonra tanış olar? Əslində, bəli, gözləyirik ki, müsabiqə yekunlaşsın. 5 nəfər müstəqil şəxslərdən ibarət, peşəkarlardan ibarət münsiflər heyətidir. Və ona ən əsası bir məqamı biz deməyi, belə deyək, unutduq. Müsabiqə həm asandır, həm maraqlıdır və müsabiqədə iştirak eləməyi dəyər nəyə görə? Mükafatlara görə. Bəli, bəli, bilirəm ki, 3 nominasiyada qaliblər olacaq. Bəli, birinci nominasiyanın birinci yerin qalibləri bu həftə öz işinə başlayan Dubayda keçirilən Expo 2020 beynəlxalq sərgisini ziyarət etmək şansı əldə edəcəklər. Çox gözəl, birinci yer üçün hesab edirəm, kifayət qədər. Amma ikinci yer heç də birinci yerdən geri qalmır. İkinci yerin sahibləri Şuşaya 3 günlük səfər haqqı qazanacaqlar. Razıyam bu fikrinizlə, bir az öncə səsləndirdiniz, bəli. Hətta ondan daha da üstündür deyərdim bəlkə də. İki dəfədir ki, çoxları müsabiqədə ikinci yer tutmaq istəyirlər. Mən də olsa da bizim sosial media hesablarımızda belə müraciətlər var. Yəni, özləri etiraf edirlər ki, iki dəfədir ki, müsabiqədə ikinci yer tutmaq istəyirik. Üçüncü yerin qalibləri Şahdağ Turizm Mərkəzinə 3 günlük səfər qazanacaqlar belə deyək. Mən hesab edirəm ki, bu qaliblər ora gedəndə işləyəcəklər. Ora dincəlməyə yox, belə deyək, gözəllikləri seyredir. Bəli, yeni əsərlər yaratmaq. Dolu-dolu gələcəklər və bəlkə də elə növbəti təşkil olunan müsabiqədə o 3 gün, 1 gün ərzində əldə etdiyi əsərləri təqdim edəcəklər. İstənilən halda hesab edirəm ki, bu cür müsabiqələrin təşkil olunması çox önəmlidir. Əlbəttə, bəli. Bəli, bir qədər də icazə versəydiniz, müsabiqənin qiymətləndirmə meyarları haqda danışmaq istəyərdik. Çünki, qısaca, çox qısaca xərç edirəm. Bu meyarlar mövzunu əhatə etməlidir. Dediyimiz kimi, burada tərəfsizlik, qərəzsizlik məsələsi əksini tapmalıdır. İnformasiyalıq səviyyəsi olmalıdır, faktların əsaslandırılması olmalıdır, müqayisəli təhlil və ictimai maraqlar nəzərə alınmalıdır. İnanıram ki, bunlar hamısı məlumat üçün. Müsabiqə bitəndən sonra yenidən görüşəcək studiyamızda. Sizi yola salıram və sözü vermək istəyirəm. Mən təşəkkür edirəm. Həzə Aslanov adına Ordu İdeoloji Mədəniyyət Mərkəzinin solisti Günay Qasımova.